Novruz bayramı, Yenicin bayramı, Bahar bayramı əsasən İran mədəniyyətində yaranmış və digər türk mənşəli xalqlar arasında paylaşılmış bayramdır. Novruz bayramı martın 20-si və ya 21-dən başlamış, 25-nə qədər qeyd olunur. Qədim şərq ölkələrində Novruz bayramı yazın gəlməsi, təbiətin canlanması münasibətilə böyük şənliklərlə qeyd olunurdu. Novruzun əvvəlki son 4 çərşənbəyə Azərbaycan mədəniyyəti tərəfindən böyük əhəmiyyət göstərilir. 4 çərşənbəmiz var: su, od, yel, torpaq. Su çərşənbəsi bahara doğru buzlar əriyir, çayların donu açılır, torpaq ağaclarla birlikdə canlanır. Od çərşənbəsi bahara doğru günəş torpağı qızdırır, isindirir, onu yaratmağa hazırlar. Çərşənbəsində tonqallar qalayırlar. Üçüncüsü isə yel çərşənbəsidir. Yəni yel təzə-təzəcə oyanmış torpağı yellədir, tomurcuqların ağacları tərpədir. Dördüncüsü torpaq çərşənbəsidir.